Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Ağdaş Regional Mədəniyyət İdarəsi, Ucar Rayon Mərkəzləşdirilmiş Kitabxana Sisteminin 13 saylı filial Xələçkən Kitabxanasının müdürü Güldəstə Rəfiyeva, yazıcı Qərib Mehdi. Yazıcı Qərib Mehdinin 85 yaşı tamam olur. Mehdiyev Qərib Qasımoğlu. 1936-cı il iyunun 21-də Azərbaycan SSR-nin Qutqaşin, İndiki Qəbələ rayonunun Mirzəbəli kəndində anadan olmuşdur. Kiçik yaşında ikən ailəlikcə Gəncə şəhərinə köçmüşlər. Burada 3 nömrəli fəhlə gənclər axşam məktəbini bitirmişdir. 1956-cı ildən bədii yaradıcılığa başlamışdır. 1958-ci ildə Ədəbiyyat və İncisənət qəzetində ilk mətbu əsəri İşığın Qəzəbi adlı satirik hikayəsi dərc olunub. 1967-ci ildə İşıq adlı ilk kitabı çapdan çıxıb. Qərib Mehdi 39 kitabın, yüzlərlə publisist məqalənin müəllifidir. Əsərləri tərcümə olunaraq dünyanın 18 ölkəsində çap edilmişdir. Qərib Mehdi insan xarakterinin müşahidəsi və təsvirinin ustasıdır. Bunu onun bütün əsərlərində görürük. Yazıcı fərdin və mühitinin astarına varmaqla Qərib Mehdinin nasir qələmi sanki peşənin sirlərinə bir köynək də yaxın olduğunu təsdiqə yetirir.